Dəyərli izləyicilər, kompleksin gözəlliyini görürsünüz. Qəşəng səliqəli, aşağısının qarajı, necə tam təmiz, çox əla bir kompleksdə 2 otaqlı, tam əşyalı bir mənzil çəkib sizin üçün təqdim edəcəm. Videoda nə görürsünüz? Bütün əşyalar qalır. 47 kvadratdır, bir otağın 2 otağa düzəlmədir. Orta mərtəbə, orta blokdur, Köhnə bazarın qarşısı, Kristal Abşeron 1. Mənzilimizin giriş hissəsidir. Wi-Fi-yə qədər var. Hazır, al, ver kirayə. Necə deyim, özün köç yaşa. Sanitar qovşağı, yataq otağı, yataq otağından eyvana çıxış, isitmə sistemi kombi. Burada bir dənə yataq mebeli var, şkaf var. Deməli, qonaq otağına keçdik, qonaq otağı. Kondisioner, Qardaş, bu evi rahat 350 manata kirayə verə bilirsən. Tam əşyalı, soyuducusu, paltaryanı, hər bir şey var. 47 kvadrat, 1-in 2-yə düzəlmə, orta mərtəbə, orta blok. Çaydana qədər var ha. Kupçalı mənzildir, bir otağın 2 otağa düzəlmə. Qiymət 82 min manatdır. Evə günün istənilən saatı baxa bilərsiniz. Çox əla bir təklifdir. Həqiqətən əşyalı satılır. 16 mərtəbəli binanın 13-cü mərtəbəsi, orta mərtəbə, orta blokdur. Binada 2 ədəd sürətli lift var. 47 kvadrat 82 min manat real alıcıya qiymətdə evə baxandan sonra endirim olunacaq. Evlə bağlı əlavə nəsə sual olarsa aşağıda qeyd olan nömrəmizlə əlaqə saxlayıb gəlib evə yerindəcə baxa bilərsiniz.